Murad müəllim, burada yəni prezidentimiz də vurğuladı, əməkdaşlıq barədə sazişlərin yeni layihələri üzərində iş başlanılıb dedi ölkəmizin rəhbəri. Bu nə deməkdir? Yəni burada söhbət nədən gedir? İstərdim bu suala cavab verəsiniz, sonra başqa suallarım da olacaq. Buyurun. Əgər biz mövcud olan bu konvensiyanı açıb baxsaq, biz görərik ki, bu konvensiyanın tərkibində də göstərilib ki, Xəzəryanı dövlətlər bir-birləri ilə müxtəlif sahələrdə iki tərəfli sazişlər də bağlaya bilərlər. Amma bu sazişlər ümumi yanaşmaya zid olmamalıdır. Bu baxımdan siz dediyiniz sual çox ehtimal ki, bağlıdır. Növbəti kommunikasiyalarla bağlı əməkdaşlıq. Biz bilirik ki, bu günləri çox aktuallaşıb Azərbaycanla Qazaxıstan arasında, Azərbaycanla Türkmənistan arasında. Növbəti adım bu iqtisadi sahədə ola bilər. Bu, məsələn, neft və qaz ehtiyatlarının işlənilməsi. Bilirsiniz ki, vaxtilə Türkmənistanla Azərbaycan arasında dostluq yatağı ilə bağlı iki tərəfli saziş imzalanıb bir yerdə istifadə olunması budur. Gələcəkdə çox ehtimal ki, Türkmənistanla Azərbaycan arasında su altı, dəniz altı, Xəzər qaz kəmərinin çəkilməsi ehtimalı böyükdür. Bu günlərdə o müəyyən kəmərlər var orada, amma o kəmərlər birbaşa bağlı deyillər. Məsəl üçün, Azərbaycan işlətdiyi yataqlarda var kəmərlər və yaxud Türkmənistan işlətdiyi, Qazaxıstan işlətdiyi yataqlarda var. Çox ehtimal ki, onların birləşdirilməsindən söhbət gedə bilər və s. Bax, bu, siz deyiniz, sual bu məqamlarla bağlıdır. Amma bir əlavə də eləyim, Xəzərin konvensiyası ilə bağlı. Bəli, İran tərəfi hələ ki, bunu ratifikasiya eləməyib və bu konvensiyaya qüvvəyə minmək üçün hər tərəf bunu ratifikasiya eləyib və depozitə bunu Aktao'ya təqdim eləməlidir. Ona görə ki, Qazaxıstan Aktao şəhərində bu imzalanmışdı. Növbəti summit Tehranda olacaq. Və çox ehtimal ki, artıq o summitə qədər İran tərəfi də bunun ratifikasiyasının məsələsinə məşğul olacaq. Ona görə ki, vaxtı ilə bunun ratifikasiya olmamasının səbəbi kimi İran tərəfi ölkədə seçkilərin keçirilməsi faktorunu gətirirdi. Amma artıq bu proseslər də həyata keçirilib və çox ehtimal ki, növbəti summitdə bu İran tərəfi ratifikasiya eləyəndən sonra artıq bu konvensiya hüquqi qüvvəyə minəcək. Murad müəllim, siz də nəsə əlavə etmək istəyirdiniz? Mən fikirlərimin çoxsunu Rasim müəllim dedi. Amma sadə dilinə tamaşaçılar aydın olsun ki, yəni dənizin, Xəzərin üstünü dəniz üsulu ilə, oxşar dəniz üsulu ilə bölünüb. Yəni ərazi sular, daxili sular və amma dənizin dibini göl üsulu ilə, oxşar göl üsulu ilə. Yəni burada bir sintez forması var və Rasim müəllim düz dedi ki, bütün tərəflərin maraqlarını nəzərə alaraq. Bax, bu vacib amil. Bəli. Və təbii ki, hər kəs görür artıq. Yəni, bilirik ki, İran İslam Respublikasının prezidenti, cənab rəisi ilə bizim ölkəmizin müzəffər liderinin Aşqabadda da görüşü oldu. İki tərəfli münasibətlərin daha da inkişaf etdirilməsinin perspektivlərinin, çox böyük perspektivlərinin olduğu qeyd olundu həmin görüşdə. Bu nöqtəyi nəzərdən bilirik ki, yəni rəşd Astara, belə deyək, dəmir yolunun çəkilməsi də hazırda gündəmdə olan əsas məsələlərdən biridir. Bütövlükdə bunları göz önünə gətirərək, bax, qeyd olunan bu məsələdə məsələnin perspektivləri ölkələrimizə nələri vəd edir? Şimal-Cənub dəhlizi, o cümlədən Şərq-Qərb dəhlizinin gələcəkdə, yaxın gələcəkdə bizim ölkələrimizə nə verə biləcəyi haqqında mülahizələriniz maraq doğurur. Buyurun. Birinci növbədə biz bildirməliyik ki, bu günləri cənab prezident düzgün toxundu ki, Azərbaycan artıq hava çevrilib. Amma bu nəyin nəticəsində baş verib? Bu vaxtı ilə uzun görən müdrik siyasətin nəticəsində vaxtı ilə Azərbaycan investisiyalar ayıranda bütün bu kommunikasiyaları həyata keçirtmək üçün belə bir problemlər dünyada mövcud deyildi. Amma biz artıq bu çağırışa da hazırıq. Yadınızdadırsa cənab prezident çıxışlarında demişdi ki, biz dünyada baş verən istənilən çağırışa hazırıq. Bax, bu növbəti çağırışa da biz hazırıq. Bəli, siz şimal, şərq... Əslində o dediyiniz çağırışa biz hazır idik. Biz o istiqamətdə illərlə adımlar atırdıq. İndi zamanında bizim o etdiyimiz çağırışlara ki, bunun əhəmiyyəti nədən ibarət olacaq, diversifikasiya məsələləri xatırlayırsınız, alternativlər bu barədə danışırdı. Amma o vaxtlar bəzi dairələr ki, var idi, bizə bu məsələlərdə, elə deyilmi, Rasim müəllim, dəstək vermək əvəzinə maneçiliklər törədirdilər. Bunu da qoyulmuşlar. Bizə maneçilər törədirdilər ki, biz beynəlxalq maliyyə institutlarından maliyyə imkanlarını əldə eləyə bilməyək.
Bugün Bakı, Tbilisi, Kars'tan söhbət gedir. Bu dəmir yolunu Azərbaycan öz vəsaitinin hesabına dikir. Gəlin bugünləri siz Astara Reş'dən danışdınız. Azərbaycan tərəfi İran tərəfinə yarım milyard kredit ayırıb ki, o işləri də həyata keçirsin. Bugün Zəngəzur koridoruna söhbət gedir. Baxın, görün, biz dəfələrlə sizin studiyada nə qədər dünyada qüvvələr bu Zəngəzur koridorun əleyhinə çıxış eləyirdilər. Amma bugün artıq prezident dilinə gətirib ki, Zəngəzur koridoru reallaşır. Bəli, dəmir yolundan bağlı məsələlər həll olunub. Avtomobil yolundan bağlı orada 6 kilometrli məsələ qalıb. O da yaxın müddətdə müəyyən olunacaq. Bu məsələ də həll olunub. Ondan paralel olaraq İran vasitəsilə bilir ki, Şərqi Zəngəzur Naxçıvanla birləşdirən növbəti koridorumuz dikilir. Bunlar hamısı imkan verəcək ki, Xəzər vasitəsilə bizim qonşu Türk dövlətlərinə daxil olan, istər Qazaxıstan, istər Türkmənistan, istər Özbəkistanla biz kommunikasiyalar imkanlarımızı genişləndirək. Bugünləri Çindən Avropaya gedən yüklərdən söhbət gedir. Orta hesabla deyək ki, ildə 10 milyon konteyner dəniz yolu ilə Çindən çıxır, Avropaya gedir. Amma dəniz yolu ilə bu vaxt aparan bir şeydir. Bu dəmir yolundan istifadə olunsa, əlbəttə ki, o sayda götürə bilməz. Amma müəyyən hissəsini götürsək, həmi bunun gün vaxtı ilə azalır. O cümlədən qiyməti də enəcək. Bu baxımdan biz Qazaxıstandan bir söhbət gedir. 3 ayın ərzində Qazaxıstanla dəniz vasitəsilə yükdaşıma 2 dəfə artıb. Mütəxəssislər deyirlər ki, bugünkü reallığı nəzərə alsaq bu Ukrayna-Rusiya müharibəsindəki olan Rusiya qarşı bu məhdudiyyətlər, çox ehtimal ki, ilin axırına bu 6 dəfə arta bilər. Amma bunun üçün bizim bu kommunikasiyalar hazır olmalı o genişlənməyə də. Amma siz düzgün toxundunuz. Vaxtı ilə o beynəlxalq qurumlar, dövlətlər bizə maniçiliyə törətməsəydilər, indi o kommunikasiyalar çox geniş olardı, bütün o yükləri götürməyə malik olardı. Amma ebi yoxdur. Azərbaycan örgəşib hər şeyi özə eləməyə. Bu işləri də, bu modern işləri də biz həyata keçirdəcəyik və bütün o yüklər hansı ki nəzərdə tutulub Azərbaycan vasitəsilə işləyəcək və doğrudan da Azərbaycan bugün xabdır, xab kimi də inkişaf eləyəcək. Əslində biz zamanında tərif istəmirdik, həqiqəti deyirdik. Amma indi bugün tərifləyirlər sizin sözlərinizə desək. Bilirik ki, ölkəmiz həm də o nöqtəyi nəzərdən mübaliğəsiz desək tərifə layiqdir ki, beynəlxalq təşəbbüslə, hansı təşəbbüslə bulunursa, o təşəbbüs uğurla, belə deyək, dünya üçün faydalı olur, təkcə bizim üçün deyil. Misal üçün, qoşulma mərəkatı. Hazırda qoşulma mərəkatına biz liderlik edirik, sədirlik edirik və qoşulma mərəkatına sədirlik etdiyimiz müddətdən bəri biz bilirik ki, bu hərəkatın nüfuzu dünyada qalxıb. Baxmayaraq ki, BMT-nin baş məclisindən sonra ikinci ən böyük struktur idi. Uzun illər ərzində, belə deyək ki, qoşulma mərəkatında müəyyən mənada mövcud olan, belə deyək ki, o real vəziyyəti Azərbaycan daha da inkişaf etdirdi və bugün bu bir fakta çevrilib. Bu nöqtəyi nəzərdən biz bilirik ki, sabah paytaxtımızda Qoşulma Mərəkatının Parlament Şəbəkəsinin Bakı konferansı keçiriləcək. Mövzusu da dünyada sülhün və dayanıqlı inkişafın təsisində milli parlamentlərin rolunun gücləndirilməsidir. Bax, bu çox önəmli bir hadisə olacaq. Mən istərdim ki, Murad müəllim, sizdən fikir alaq. Buyurun. Siz düzgün toxundunuz. Qoşulmamaq hərəkatı bugünləri BMT-dən sonra dünyada ikinci bir təşkilatdır və Azərbaycan bu təşkilata rəhbəri edərkən doğrudan da onun nüfuzunu artırmışdır. Yadınıza salaq ki, dünyada baş vermiş bu pandemiya dövrü Azərbaycan rəhbəri eləyərkən bu təşkilat vasitəsində nə qədər vacib və o təşkilata daxil olan ölkələr üçün qərarlar qəbul etdirmişdir. Yadınızdadırsa, o vaksinların qeyri-ədalətli paylaşması ilə bağlı Azərbaycan prezidentinin təşəbbüsü BMT-də müzakirə olundu və son nöqtədə bizim təklifimiz qəbul olundu və bu qəbul olma nəticəsində bir çox Afrikada qoşulmama hərəkətinə daxil olan kasıb ölkələrə də vaksinlarla təmin olunma məsələsi keçdi. Sonra Azərbaycan özü vaksin istehsal eləməyə həmən o ölkələrə də vaksinla köməkli elədi, yardımlar elədi məhz qoşulmamaq hərəkət tərkibində. Məhz ona görə ikinci dəfə Azərbaycanı növbəti dəfə seçdilər sədr o. Özdə məncə belə president yox idi. Yox, bu ilk dəfə. Azərbaycan nəfəs verdi bu təşkilatda. Bir illik uzatdılar da onu. Bəli, ilk dəfə olaraq bunu elədi. Və bugünləri siz dediyiniz sabahları baş verən konferansdakı mövzu. Baxın, görün. Dayanaqlı sülh. Biz nə ilə məşğuluq bugünləri Qarabağda? Regionda? Biz Erməni Silahlı Qüvvələrin çıxandan sonra doğrudan da dayanaqlı sülh
formalaşdırır, tikirir, həyata keçirir, bərpa eləyirik. Biz ilk olarak qalib ölkə olarak qələbənin sabahsı günü sülh müqaviləsi təklifiylə irəli çıxış elədik. Biz hər sahədə nümunələr göstəririk. Ona görə bu təşkilatı doğrudan da biz nüfuzunu qaldırmışıq və hesab eləyirəm ki, bu təşkilat özü də bizə dəstək olub axı. Qarabağ müharibəsi vaxtı onların xarici işlər nazirləri birgə bəyanatları oldu, dəstək oldu. BMT-də bizə qarşı ədalətsiz qərar çıxartmaq cəhdinə qarşısına alınmasında ora daxil olan. Bizimiz də kişi kimi dayandılar bu məsələlərin üzərində. Yəni bu iki tərəfli əməkdaşlıq hər tərəflidir. Bu baxımdan bu bizim üçün də faydalıdır. O cümlədən Azərbaycanın orada rəhbərliyi eləməsi o təşkilat üçün də açıq-aydın göz qarşısında çox faydalı nəticələr verir. Bəli. Bəli. Burada əlavə eləyim. Təbii ki, sadə dildən desək ki, bu təşkilat yarananda bunu 3 dövlət yaradır, 3 lider yaratmışdı. Bu Josip Broz Tito-dur, Yugoslaviyanın vaxtı lideri. Nero Indiyanın və Misirin Abdel Nasser. Yəni bu 3 ölkə bu böyük dövlətdə, imperialist dövlətlərdə, o cümlədə SSR-də əziyyət çəkmiş ölkələr idi. Yəni o əziyyətin qarşısını, o təzyiqin qarşısını almaq üçün. O baxımdan baxanda biz də məhz o böyük dövlətlərin təzyiqi nəticəsində o Qarabağ problemi ilə rastlaşmışdıq. Bu oxşarlıq var. Bu məqamda mən toxunmaq istəyirəm.